ürək bir sözümü çox edib iki. Kədər axtarmadım mən öz xoşumdan, mənim bədbəxt bəxtim nə eləsin ki, hislərim ağlımı alıb başımdan. Xəyanət dəb oldu, hamı dəyişdi, hətta mən qorxuram özüm özümdən. Bir vaxt bu dünyaya gözüm düşmüşdü, indisə bu dünya düşüb gözümdən. Sən bərk tut əllərimdən, bərk tut, buraxma. Həsrət yeli axı aparar səni. Getmək fikrim varsa üzümə baxma. Soyuq baxışların yandırar məni. Namiq Qaraçıxırlın bəyəndiyi bir xanım normativləri götürəndə necə bir xanım olmalıydı? Elə ki ətrini ilədim, yaxınlaşıb söylədim, dedim vuruldum sənə. Demək sən sevməmsən, az da olsun. Sən sevməmsən. İstərdim ki iki dəfə burada deyəsiniz, yəni birisinlər. Təşəkkür edərim böyle baktığın için, təşəkkürlər aklımda kaldığın için. Ulduz oldum verilişi son olacak mənim şəxs həyatımda. Tam cür qala bilmirəm, bir əlac qala bilmirəm, səndən ay. Yeni ayda, yeni sevgilərlə, 1 dekabr, gecə saat 11 tamamda Namiq və Ulduz Oldun qarşınıza gələcək. Hazırım.